Hürmetli tamaşaçılar, seher efrimiz, bayram efrimiz devam eder ve bu şerefli ve vacip günde biz daha bir görkemli şahsiyetlerimizi, daha da ilgilisek bir nesil var ki vekil olan neslin birçok tanınmış ve vacip şahsiyetlerini indi, onların faaliyetine dokunacağız. Onlar arasında bildirmek isterdim ki Azerbaycan Halk Cumhuriyeti dövründe hükümetimizde, parlamentte temsil olunanlar da var idi ve diğer bir kismi ise hatta birbaşa meydanda, mübarizə meydanında Azerbaycan'ın sərhədlərini korumak için Daşnaklardan, Ermənilərdən qorumaq üçün birbaşa mübarizə edən şəxsiyyətlər də var idi. Bax bu Vəkilovlar nəslinin ayrı-ayrı görkəmli nümayəndələri barəsində söhbətlərimizə indi başlayacağıq. Bəli. Qonağımız da buradadır. İstərdim elə həmin nəslin nümayəndəsinin biz təqdim edək efirimizdə. Bəli, həmin nəslin nümayəndəsindən olan Səməd Vəkilov, xoş gəlmisiniz, sabahınız xeyir olsun və Sabahınız istərdik xeyir. sizin də təəssüratlarınızı öyrənək Cümhuriyyət günündə ümumiyyətlə sizin nəslin nümayəndələri necə iştirak edib, yəni bu dövrlə bağlı olan fikirləriniz, təəssüratlarınız necədir? Ve həmkarımın sözüne qüvvət, mən istərdim siz birinci başlayasınız. Azərbaycanın ilk en genç naziri, bu 23 yaşında Daxili İşlər Naziri olmuş Mustafa Bey Vəkilovdan Bəli. gelir. Moskva Dövlət Universitetinin Hüquq Fakültəsini bitirmiş ve sonradan Cumhuriyetin fəallarından biri olan 23 yaşında nazir olmuş bu şəxsiyyət. Birinci ondan başlayaq. Cumhuriyet parlamentinde Vəkilovlar nesli 4 nəfərlə təmsil olunurdu. O cümlədən siz adını qeyd elədiyiniz, sonradan 23 yaşında Daxili İşlər Naziri olmuş Mustafa Bey Vəkilov, əvvəlcə həm General deputat idi, İbrahim sonradan Ağa nazir. Vəkilov, Gəncənin general qubernatoru olubdu və Cumhuriyyət dönəmində polkovnik idi. Cumhuriyyət dönəmində artıq ona Gəncə general qubernatoru olundan sonra general mayor rütbəsi verildi. Cumhuriyyətin ilk generallarından demək olar və Azərbaycan deməli siyasi xəritəsinin müəllifi və həmin bundan başqa Rəhim bəy Vəkilov 20 yaşında deputat olmuş. 20 yaşlı ən gənc deputat. Ən gənc deputat Rəhim bəy Vəkilov. Rəhim bəy Vəkilovu deməli fəaliyyəti çox Cumhuriyyət dönəmində çox mühüm fəaliyyət olubdu. O Milli Şuranın ilk Tiflisdə keçirilən iclasının katiblərindən biridir. 20 yaşı var idi onun. 20 yaşı var idi, bəli. Və Azərbaycan Xalq Cumhuriyyətinin tarixini əks elətdirən, o dövrün tarixini əks elətdirən yeganə demək olar ki, həmin dövrdə yazılan Azərbaycan Xalq Cumhuriyyətinin yaranma tarixi adlı. Yaxşı, bu 20 əsərin, yaşına qədər hansı yolu keçmişdi, haranı bitirmişdi? Yəni belə bir o, gəncə gimnaziyanı vacib bitirmişdi və Tiflisdə fəaliyyət göstərirdi və elə gənc yaşlarından, deməli bu milli hərəkata qoşulmuşdu. Ona görə məhz Milli Şuranın ilk iclasından iştirak elədi, sonra 20 yaşlı ən gənc deputat kimi Cumhuriyet parlamentinde təmsil olundu. Ve bir de burada Azerbaycan ilk həkimi olan Doktor Mehmet Rızağa Vəkilov, hansı ki Zaqafqaziya Tibb Cəmiyyətinin yeganə üzvüdür ve ilk həkimlerdendir. Doktor Mehmet Rızağa Vəkilovun da Cumhuriyet parlamentinde çok büyük hem faaliyet olmuştu, hem Mehmet Emre Üstadın'a yaxın dostluq münasibətləri var idi. Demek 4 Vəkilov Cumhuriyyət parlamentində təmsil olunurdular və bunlardan sonra ikisi, biri İbrahim Ağa Vəkilova təklif olundu ki, ya Gəncənin general qubernatoru kimi fəaliyyətini davam etsin və yaxud deputat kimi. O da general qubernator kimi fəaliyyətini davam etdirdiyinə görə artıq deputatlıqdan istifa verdi və general qubernator kimi Gəncənin general və bilirsiniz ki, ilk dönemler Gəncədə yerleşirdi milli hükümetimiz ve onun faaliyetiyle bağlı, General İbrahim Ağa Vəkilovun faaliyetiyle bağlı Azerbaycan o vaxtki hükümeti çok yüksek fikirdeydiler, onların o yerdeki faaliyetini çok yüksek kıymetlendirdiler ve beləliklə İbrahim Ağa Vəkilov deməli parlamentdeki faaliyetini dayandırdı, kesti hərbi faaliyyətə, ondan sonra Müdafiə Nazirliyində idarə rəisi kimi faaliyet göstərdi. Ve onun övladlarından biri de həmin dönemde Gürcistan'da Azerbaycan Cumhuriyeti'nin səfiriydi, Faris Vəkilov. Bir oğlu da polkovnik idi, Qalib Ağa Vəkilov. Biz bilirik ki, Şərur Dəliyaz qəzasında 1918-20-ci illərdə əsasən ermənilərə qarşı aparılan mübarizədə də Vəkilovlar nəsli fəal iştirak etmişdi Balobəy Vəkilovun rəhbərliyi ilə. İstədiyi bu haqda da danışasınız, ümumiyyətlə məlumat verəsiniz. Çünki Cumhuriyetle bağlı artıq onların fəaliyyətlə tanış olduq. Bəs bu ermənilərə qarşı mübarizədə necə iştirak edir? Bu, həm də suala bir əlavə olaraq bildirmək istəyirəm ki, yəni bunlar könüllü batalyon yaratmışlar. Yəni müstəqil Azərbaycanın ordusu var idi. Üstəgəl siz bildirdiniz ki, Milli Şura Gəncədə fəaliyyət göstərdi, sonra Bakıya gəldi. Nuru Paşanın azad etdiyi bu ərazi bu öz yerində. Amma
könüllü batalyonlar öz fəaliyyətini davam etdirirdi. Bəli, bu vaxtdan danışardınız. Deməli, məsələ o həmin tarixi dönəm hədsiz dərəcədə gərgin bir dönəm idi. Təsəvvür edin ki, 31 mart soyqırımı baş vermişdi. Erməni-müsəlman qırğınları davam edirdi. Bu halda Azərbaycan Cumhuriyyətinin qurucuları dövlət quruculuğu ilə məşğul idilər. Və Türkiyə ilə Ermənistan arasında aparılan danışıqlar, ermənilər arasında, Ermənistan yox idi onda, ermənilər arasında aparılan danışıqlarda ermənilərə, Türkiyə ermənilərə sülh yaratmaqla bağlı nə qədər təkidlə tələb eləsələr də, onlar düzdür, bunun əvəzində İrəvanın güzəştə getməsini tələb edirdilər. Həmçinin bu dönəmdə Azərbaycanın bütün İrəvan quberniyası, Zəngəzur qəzası, Şərur-Dərələz qəzası, bu birisi Qarabağ tərəfdə, hər yanda erməni-müsəlman qırğınları gedir. Bu, Zaqafqaziya Seyminin olduğu vaxtdan söhbət gedir. Zaqafqaziya Seymindən artıq çıxdıq, müstəqil elan elədik və ondan bir müddət sonra da, deməli, böyük bir ərazidə Qars-Araz Türk Respublikası da elan olunmuşdu və milli ordumuz hələ ilk, deməli, formalaşma dövründə idi və milli ordu bilmirdi ki, Qarabağda ermənilərlə vuruşsun, sərhədləri qorusun, ordu quruculuğunu davam eləsin, yoxsa İrəvan quberniyası ərazisində, Naxçıvan xanlığı ərazisi, Şərur-Dərələz qəzasında ermənilərlə vuruşsun. Bu dönəmlərdə, deməli, xalq qəhrəmanı Balo bəy Vəkilovun rəhbərliyi ilə Şərur-Dərələz qəzasında, Çivə, deməli, kəndinin ərazisində, böyük bir strateji bir yerdə, məhz könüllü batalyonlar deməli, fəaliyyətə başladı. Onları kim təchizatlandırırdı silahlarla? Türklər? Onlar Türkiyə, demək olar ki, həmin dönəmlərdə Türkiyə məhz tarixçi alim Əli Əliyevin Biz Əzablı Bir Ömür Yaşadıq kitabında da o canlı şahid olubdu kiçik yaşlarında və məhz İranın ərazisində keçmələrini təsvir edərkən orada bildirir ki, Balo bəy Vəkilovun yaxasında biz Türk iri çaplı plamiyotun gördük. Yəni, Türk silahları ilə onlar, Türkiyə ordusu həmin dönəmlərdə bilirik ki, Kazım Qarabəkir Paşanın da rəhbəri ilə Türkiyə ordusu da gəlmişdi Naxçıvan ərazisinə, İrəvan quberniyası ərazisinə və silahla yardım eləsələr də orada Türkiyə ilə, deməli, həmin dönəmlərdə Birinci Dünya Müharibəsindən sonra Şərqi Anadolu'da erməni dövləti yaratmaq cəhdləri boşa çıxdığına görə orada türklərlə qırğınları bitirdikdən, türklərin ərazisində çıxandan sonra demək olar ki, silahlı erməni birləşmələri bütövlükdə gəlirlər Azərbaycan ərazisində və Azərbaycanın bütövlükdə bütün ərazisində qırğınlar törətməyə başlayır. Yəni, belə deyək də, bu siz bu dediniz kimi, həmin o mart qırğınlarından sonra özünü müdafiə eləmək üçün bizim ayrı-ayrı regionlarda, hal-hazırda söhbət gedir Şərur-Dərələz istiqamətində, könüllü özünü müdafiə dəstələri yaradır. Bəli, və məhz Balo bəy Vəkilovun rəhbərliyi ilə və mənim babam, atamın atası Əhməd bəy Vəkilov və Çivə kəndində olan digər, deməli, kəndin böyük bir əhalisi və yaxın kəndin əhalisi. Orada demək olar ki, cəmi o vaxtı ilk olaraq 4 batalyon, deməli, yarada bilmişdilər. Vedi Basarda Abbas Qulu və Şablınskinin rəhbərliyi ilə Vedi batalyonu, Şərur-Dərələz qəzasında Çivə batalyonu və həmçinin qeyd eləmək lazım ki, Sədərəkdə Həsən Şahverdinin, Düdəngədə isə Kərbəlayı Həbib bəy, Fətullah Hüseynov, Əziz bəyin rəhbərliyi ilə cəmi deyək ki, o vaxtı qoşun yaratmaq imkanı buna çatırdı. Sonradan düzdür, Qars-Araz Türk Respublikası 20 dənə tabur təsis elədilər. Amma Şərur-Dərələz qəzasındakı bu batalyonda Balo bəy Vəkilov, Əhməd bəy Vəkilov, Paşa bəy Vəkilov, yəni Vəkilovlar nəsli 18-20-ci illərdə həm parlamentdə, həm Cumhuriyyət hökumətində, həm də eyni zamanda Şərur-Dərələz qəzasında... Bunların əlaqəsi var idi. Bax, siz vurguladınız, indi bizi ayırdıq məsələn. Mustafa Vəkilov təmsil olunub hökumətdə, ən gənc daxil işlər naziridir, 23 yaşı var. Rəhim bəy Vəkilov 20 yaşında deputatdır. Buradan isə bir qədər yəqin ki, digər nümayəndələr Şərur-Dərələzdə olan vəkilovlar yaşca böyük idilər indi bəlkə də. Bax, burada sanki bir eyni yaşında idilər və Balo bəy Vəkilovun qızı Küşvər xanım Vəkilova o vaxtı özünlə şəxsən bu mövzuda söhbət eləmişdim və kəndin əhalisi, bilirsiniz ki, ermənilərin baskının nəticəsində təkcə Şərur-Dərələz qəzası yox, bütövlükdə İrəvan quberniyası, Naxçıvan ərazisi ilə bunlar İrana keçmək məcburiyyətində qaldılar və onlar çox ağır məşəqqətlər yaşadılar və geri qayıdandan sonra, yəni rəsmi sənədlərdə nə dərəcədə əksini tapıb-tapmadığını bilmirəm,
Küşver Vəkilova bildirir ki, Balo bəy Vəkilov Bakıya gəlib Məmməd Əmir Əsad ilə görüşmüşdü və o onlara tövsiyə eləmişdi ki, təzədən qayıdın öz kəndinizə. Səməd bəy, biz də həm də fəxr edə bilərik ki və ümid edirik həm də ki bizim bax bugünkü söhbətlərimizdə Tələsərdəki Vəkilovlar şəcərəsinin görkəmli nümayəndələri barəsində olan söhbətlər də həmin o tarixdə yadda qalan bir məqama çevriləcək. İnşallah. Və bugün izləyənlər məlumat topladılar bu haqda. Uğurlar arzu edirik, fəxr edirik. Təşəkkür edirik həmin nəslin nümayəndələri ilə. Çox sağ olun, təşəkkür edirik. Sağ olun. Bizimlə qalan dostlar, bayram efirimiz davam edir.